Tovuz rayonunun Dondarquşçu kəndində uşağın axtarılması axtarış qrupunun zəifliyini göstərdi. Yəni ki, həddindən artıq peşəkar olmayan bir hərəkət. Yəni ki, uşağı balaca bir kənddə tapa bilmədilər. Bu bir. Sonra patoloqa ana atımlar. Yəni ki, onlar da səhv etdilər. Yanmış bir cəsədi, yəni 80%-i, 90%-i yanmış bir cəsədi kim olunduğunu DNK formasında DNK-nın köməkliyi ilə aydınlaşdırırlar. Amma biz gördük ki, ekspertlər bir aydan sonra anasını, atasını çağırdılar uşağın. Onlardan DNK götürdülər ki, bu uşaq Nərmindir yoxsa yox. Bu da acınacaqlı bir haldır. Sonra istintaqı aparanlar Daxili İşlər Nazirliyinin avtoritetini xələl gətirdilər. Yəni ki, gecə saat 3-4 radələrində gəlib evə girdilər. Evin yiyəsi olmadan, şahidlər olmadan evə girib evdə axtarış apardılar. Bu protokola uyğun gəlmir. Protokolla iş görülmədi. Bu da yenə də təkrar edirəm, Daxili İşlər Nazirliyinə böyük bir xələl gətirir. Sonra prokurorluq bir də onu da deyim ki, bu istintaq qrupunun bir sözündə deyim ki, bacısının evində bir ay keçəndən sonra axtarış aparır, bioloji axtarış aparır. Bu nə dərəcədə düzdür? Bir aydan sonra uşaq tapılandan bir ay sonra axtarış aparır bacısının evində bioloji. Orada nə bioloji taparsan ki bir aydan sonra? Bu da belə. Sonra bu prokurorluğun da düz işləməməyini deyim. Bu vəkillərin qanunları pozulub. Vəkillərin qanunları ya. Hələ üstəlik vəkillər kimin qanununu güdürlərsə, qoruyurlarsa, onlarla da görüş buraxılmadı. Bu vəkilləri olanlar o qanunlarını qoruduğu adamla görüşə buraxmadılar bunu. İlkin Süleymanovla görüşə buraxmadılar vəkilləri. Üç vəkilin üçün de bu da düzgün iş deyil. Başa düşürsünüz mü? Sonra bəli, mən vərəqdən oxuyuram. Özüm yazıb özüm oxuyuram. Ki heç nə yaddan çıxartmayayım. Hər bir məktəbdə Rusiyada, hər bir məktəbdə, elm ocaqlarında, böyük müəssisələrdə psixoloqlar var. Bu faktdır. Amma bizim Daxili İşlər Nazirliyində belə çıxır ki, psixoloq yoxdur. Yəni ki, əgər bir polisə və yaxud bu zabitə, bir rütbəli bir şəxsə psixoloji kömək lazım olsa bu insan hara getməlidir? Nu, belə bir hadisələr ola bilər. Polisdir, birinci dəfə də vurdu, güllə kimisi öldürdü. Bu psixoloji çox çətin bir haldır. Birinci dəfə adam vurub güllələmək. O psixoloqla görüşməlidir, psixoloqdan keçməlidir. Var mı Daxili İşlər Nazirliyində psixoloqlar? Əgər var idisə, bəs bu qadına niyə kömək etmədilər? Niyə bu qadına əvvəlcədən hər nəyi anlatmadılar? Baxıram ki, 4 gün bundan qabaq çağırıblar Bakıya psixoloqa bu qadını. Nə dərəcədə düzdür? Uşağı itmiş, uşağı yanmış bir qadına psixoloq niyə kömək etmədi? Bu da çox acınacaqlı bir haldır. Prezidentimiz və dövlətimiz, hökumətimiz bu Azərbaycanı çox sivil bir vəziyyətə gətirib çıxardı. Yəni ki, xarici görünüşünü Azərbaycanın hər bir rayonunu, hər bir kəndinin sivil vəziyyətinə gətirib çıxardıblar. Paytaxtımız gözəl, hər yer Avropa standartlarına uyğun. Amma fikir verirsinizmi? Peşəkarlarımız isə, fikir verin, peşəkarlarımız Afrika dövlətlərinin səviyyəsindədirlər. Mən həqiqəti deyirəm. Afrika dövlətlərinin səviyyəsində, yəni ki, çox zəif, peşəkar olmayan insanları görürük biz. Hansı bir strukturaya baxsaq, həmin yerdə biz peşəkar adamlar görməyəcəyik. Bu da çox acınacaqlıdır. Mən istəyərdim ki, bizim Azərbaycanda, bizim vətəndə peşəkar insanlar çox olsunlar. Çünki insanların, xalqın həyatı, təhlükəsizliyi
Məhz peşəkar həkimlərdən, peşəkar polislərdən, peşəkar əsgərlərdən, zabitlərdən asılıdır. Düzdürmü? Əgər bizdə peşəkar olmasa, bizim xalqın hardan olacaq təhlükəsizliyi, insanların hardan olacaq təhlükəsizliyi? Özünüz bunu başa düşün. Mən yenə də deyirəm, mən peşəkar görmürəm. Uzaqdan baxanda çox yaxşı görsənir bunlar hamısı. Və yenə də axırıncı dəfə deyirəm ki, əgər saydığım bu insanlar, saydığım bu peşə insanları, əgər peşəkar olsaydılar, Nərmin bala ölməzdi, Nərmin bala sağ tapılardı, yandırmazdılar, gətirib ora atmazdılar. Bu faktdır. Yəni ki, balaca bir kənddə bunu tapardılar. Nə qədər də acınacaqlı olsa bu sözlər, həqiqətdir və faktdır. Mən bu qədər.